Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə şanlı ordumuz 44 günlük vətən müharibəsini tarixi zəfərlə başa vurdu. Bu zəfər Azərbaycanın hərb tarixinə və xalqımızın yaddaşına əbədi olaraq qızıl hərflərlə həkk olundu. 2-ci Qarabağ müharibəsində, eləcə də 12-13 sentyabr tarixlərində Ermənistan tərəfindən növbəti dəfə həyata keçirilən təxribatların qarşısını alarkən qəhrəmancasına şəhid olmuş vətən oğullarının göstərdikləri şücaətləri Azərbaycan prezidenti İlham Əliyev tərəfindən yüksək qiymətləndirildi. Vətən uğrunda canını fəda edən oğullarımız ölümlerinden sonra orden ve medallara layık görüldüler. Təltif olunanlar sırasında Ağcabədən olan bir grup şehitlerimizin adı da yer alıp. Benim oğlum Mirağa Əliyev 3. dereceli vətən uğrunda təltif olunubdu. Ordenle. Yani ben öz oğlumla fəxr eləyirəm ki benim evladım başımı ucu elədi. Mən evladıma 3. dərəcəli orden icra başçısı tərəfindən, elə də Ali Başkomandanın əmri sərəncamı əsasında orden verildi. Mən bu münasibətlə həmi Ali Başkomandana, elə də icra başçısına öz təşəkkürümü bildirirəm. Ağcabədi rayon icra hakimiyyətinin binasında təşkil olunan təqdim etmə mərasimində icra başçısı Rafil Hüseynov, hüquq mühafizə orqanlarının rəhbərləri, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Ağcabədi rayon şöbəsinin əməkdaşları, şəhid ailələrinin üzvləri, aidiyyatı kənd inzibati ərazi dairələrinin nümayəndələri iştirak ediblər. Çıxış edənlər ordumuzun döyüş meydanında qazandığı möhtəşəm qələbədən söz açıb, igidlərimizin şücaətindən danışıblar. Dövlətimizin şəhid ailələrinə, qazilərə hər zaman diqqət və qayğı göstərməsindən danışan çıxışçılar buna görə ölkə rəhbərinə minnətdarlıqlarını bildiriblər.